Rusiyanın Millətlər Evində Azərbaycan Mədəniyyətinin İnkişaf və İntiba Fondu tərəfindən gənc şairlərin 3-cü festivalı keçirildi. Bu ilki festival beynəlxalqlığı ilə fərqləndi. Belə ki, 3-cü festival özündə tək azərbaycanlıları deyil, Rusiya Federasiyasında yaşayan digər millətlərin nümayəndələrini də birləşdirdi. Müsiflər heyəti isə Rusiya və Azərbaycanın yazılar birliklərinin üzvlərindən ibarət oldu. Fond sədri Şamil Tağıyev, müsiflər heyətinin üzvləri ilk öncə müsabiqənin əhəmiyyətinə toxunub, vacibliyini vurğuladılar. Festivalın Azərbaycan ədəbiyyatının Rusiya Federasiyasında inkişafına yardım etdiyini və gənclərdə şeirə və nəsrə məhəbbətin artdığını nəzərə çatdırdılar. Festival iştirakçıların şeirlərinin səsləndirilməsi ilə davam etdirildi. Gənc şairlər Azərbaycan, vətən, valideyn sevgisi, Qarabağ problemi, İslam dininin gözəllikləri və digər mövzuları əhatə edən şeirlərini səsləndirdilər. Festival iştirakçıların təltiflənməsi ilə davam etdirildi. Müsiflər heyətinin qərarına görə birinci yerə Aysel Süleymanova, ikinci yerə Alisi Adayeva, üçüncü yerə isə Aida Abdullayeva layiq görülüb. Qaliblərə fəxri diplomlar və hədiyyələr təqdim edilib. Nəzərinizi çatdıraq ki, qalib olan 3 yer sahibi həm Azərbaycan, həm də Rusiya ədəbi mətbu orqanlarında dərc olunacaq. İqbal Rüstəmov, Hikmət Gülverdiyev, İntiraz Moskva.